Gömrükçülərin həyata keçirdiyi xüsusi əməliyyat nəticəsində ölkəmizə qanunsuz yollarla gətirilən təxminən dəyəri 6 milyon manat təşkil edən tütün məmulatlarının realizə edilməsinin qarşısı alınıb. Dövlət Gömrük Komitəsi Əməliyyat İstintaq Baş İdarəsi Əməliyyat İdarəsinin Abşeron rayonu Aşağı Güzdək qəsəbəsində yerləşən və Azərbaycan Respublikasının vətəndaşı Tahirov İlkin Əlifağa oğlunun faktiki istifadəsində olan qapalı tipli ambarda ölkə ərazisinə qaçaqmalçılıq yolu ilə gətirilən Azərbaycan Respublikasının aksiz markası ilə markalanmamış külli miqdarda tütün məmulatlarının saxlanılması barədə əməliyyat məlumatı daxil olub. Dərhal yaradılan əməliyyat qrupu qeyd olunan ünvanda yerləşən 500 kvadrat metrlik qapalı tipli ambara baxış keçirib. Yoxlama zamanı ambarda 5041 karton qutu aşkar olunub. Qutulara baxış keçirilən zaman oradan Azərbaycan Respublikasının aksiz markası ilə markalanmayan 924000 qutu Milano, 983500 qutu Cavallo, 584000 qutu Kent Nanotek 2 və 29000 qutu Marlboro Gold Age markalı ümumilikdə isə 50.410.000 ədəd siqaret aşkar olunub. Faktla bağlı araşdırma aparılır. Azərbaycan Respublikasına məxsus aksiz markaları ilə markalanmayan tütün məmulatlarının Azərbaycan Respublikasının gömrük ərazisinə qaçaqmalçılıq yolla daxil olması və Abşeron rayonu aşağı Güzdək qəsəbəsində yerləşən qapalı tipli ambarda saxlanılması barədə Dövlət Gömrük Komitəsinin Əməliyyat İstintaq Baş İdarəsinə əməliyyat məlumatı daxil olmuşdur. Həmin tütün məmulatlarının üzərinə baxış keçirilən zaman üzərlərində heç bir aksiz markaların olmadığı məlum olmuşdur. Araşdırma aparılması məqsədi ilə qapalı tipli ambardan aşkar edilmiş bütün məmulatları tərəfimizdən götürülür.